Ne sorun ineceğim bu? Söndür geliyi. Ama bu açılırmış. Rahatlıkla korkulam abi. Başka ne bağla? Korkulam beni. Korkun sen sen bağla. Deməli, Nicat müəllimdən qərara gəldi ki, gedirik Şahdağa, yol boyu başımıza nə gəlsə, hamısını bir-bir sizə göstərəcək. Yallah, getdik. Aha, əsərin qəhrəmanı yaxınlaşır. Sağ ol, sən nə dersin? Gəl, hanı maşınanı? Maşını, maşınla gələnlər... Yaxşı da logosun götürür. Mən sürürüm də qoyum. Sən qarlı yollarda sürərsən də, sən baxma, qara filan alışıqsan biraz. Hazırsan. Qoyasın belə gedəcək. Papağla, zadla. Nə olub papağla? Təbii halımızdır. Gül üçün vuram. Sənə gözəliyim papağında. Qutqam da dədəmin qutqasıdır. Öz qutqam naziyidir. İmkan eləyə sən bir qutqa. Dostlar, adama 1 manatdan yığışsaq, 30 min abunə sizdədir. Yəni ki, vaxtım yoxdur, gedib qutqa almağa. 50 qəpikdən atsın. Şahitlər gündə video çəkirəm. Nətər vaxtı yiyin? 50 qəpikdən. Hərəyə 50 qəpik atsaz, bu imkansız insana, bu ehtiyaclı insana kömək edib bir qutqa alaraq. Yaxınlaşırıq ödənişli yola, ödənişli yolun üstündə cəhət odur ki, radar filan, kamera heçən yoxdur, sür get. Deməli, cəklərimizi aldıq, 7 manat, 60 qəpik ödədik. Nə az, 12 manat demişdilər, bəlkə biz Quba dedin, bəlkə Qusara kim idi bu yol, sən Quba aldın. Doğrudan deyirsən. Gedə orada düzəlişdirəlik də yaxşı, davafqa edək. Davafqa Azərbaycan dilə nə deməkdir? Əlavə. Əlavə eləyərik. Elə bir şey olar. Yox, məncə fərqi olmaz. Asır getdi, nəsə? Hə, əssəm, getdik. Ha, burada indi biz 300 gedə bilərik də, hə? Hə, ya 500 gedərik. Yolu azmışıq, ona görə də məcbur gəldik Siyazəndən benzin vuraq, gedək. İndi bana, bəzənir. Nədir? Bəzənir. Pul ver. Pulver, polnu bak demedim polnu bak. Çıxırsan yola, gedirik Qubaya, Qusara, hə? Maşına benzin vurmursan, qalmışıq yollarda, kanistir atlarım. Demedim mənliydi. Dedi, Nas Petrolun benzini yaxşıdır, mən də gəldim bura. Rabitə Bankın? Rabitə Bankın reklam edir. Rabitə Bankın da ehtiyacı var idi o sənə reklam. Özünü necə istəyirsən, Nicat müəllim? Necə istərdi, yəni, hələ çatmamışıq, 102 manat xeyirdəsən. Niyə mən də xərclədim də? 7 manat 63 qəpik də məndən çıxıb. Xizər minəcəm orada. Kanat. Kanat, ay yalla. Nə qədə varsa da, nə varsa orada. Nə gördün minəcəksən? Uşaq əvəzlənib deyir, əmi, ver maşını sürü. Bir görək, neyəcək? Peşəkar sürücünün dəstəyindən istifadə edirik. Cat müəllimin bərəkətidir bu. Ayağımızın bəyin kimi qalladı. Ayağımızı qoyan kimi yox, ayağımızı qoyan da 2 saat sonra. Gəlib rayon mərkəzindən çatdıq, burada da qəşəng soyuq var, donuruq soyuqdan, amma qarı artıq rahatlıqla görmək olur. Gedək marketə görək nə ala bilirik. Gedik marketə, burada ayrandan, sudan filanından götürürük və keçirik kassaya, həmişə kimi cətməli verirəm qabağa. Yol böyüyü nə təridir, yaxşı burada ona fikir vermirik. Bir şey aldıq, acından ölürdük. Qar da qəşəng yağır. Davam edirik yolumuza. Qəşəng özüm üçün. Sükanda oturmamağın keyfin yaşayayım biraz. Cat müəllim demişkən, qarın. Qısı da yoxdur burada, amma qı var, qar yoxdur. Qısı var da bir dənə. Qısı var, bir dəmiz, dənə-dənə təş-təş tapmaq olar. Nicat müəllimin tanışları çıxıb deyir ki, sizə görə kəsildi universitetdən. Hə, uşaqlar, necə oldu kəsildi səni? Hər dəfə imtihana gedirən deyir, köçürdüb gedirdik test toplusunda. Azərbaycan dilindən yaxşı vallar yoxmuş. Hə, Azərbaycan dilindən yaxşı yazıblar, yəni bizim videolara görə, amma eyni şey riyaziyyatdan. İngilizce müəllim yoxdur, deyə ingilizce tərifləyə bilmərik. Eyni şey riyaziyyat haqqında deyə bilmərik. Bir dəhşə çəkdir. Nicat müəllimin əlləri donur burada. Tərsini girmişsən. Həcə, tərsini girmişsən. Yetim sənə. Çəldə düşməyin başlar. Nicat mənim dirəşib ki, girək buradan bir dənə əlcəy alaq. Biraz elə qızındıq. Ancaq əlcəyə əl vırmaq olmur. Adamın əli yandırır. Neçə oldu əlcəylər? 95 manat. 95 manat ona versək, əlimiz isinməyəcək. Yanacaq birbaşa. 95 manat. Gəldi belə qəşən kvadrasikıllar var. Onlara minək, gedək.
Nicat müəllimin dostları orada oynayırlar. Bax, 5-10 ka baxışa görə nə məcburdur bunu edirsən? Pulsuz rəqs. Axır ki, bizim növbəmiz gəlib çatdı. Əllərim donur. Dəhşət dərəcədə soyuq var. Əlcəyədə almadıq xəsisliyimizdən. Və kaskanı taxıram. Çünki kaskanı taxmasaq getmək olmaz. Hər an nəsə baş verə bilər. Yollar təhlükəlidir. Və biraz mənim motosikl təcrübəm olduğu üçün kvadrosikl mənə o qədər çətin gəlmir. Görək irəlidə eyni şeyi demək olacaqmı? Aha, dayanıb burada. Dustaq yoldaşım Simba, səni salamlayıram. Kameranı verin müəllimə, keçirəm qabağa. Həllərim doğru, bir adı. Hepsi olmaz, bir adı. Sen var. Tut, ha. Abi mənə verdi, onu ölürəm burada. Və sonra nə edəcəm bu? Söndürüb gəlir. Əllərə bax, sən heç olmasa əlcəkdəydin, mən əlcəksiz gedib gəlmişəm. Qıpqırmızı olmasam, nə fikir ver? İynəyim, şüşələrimin şey yoxdur. O maşının şüşəsi kimi gəl vurduram bura, belə gəl. 36 manat tərriyəndən sonra gedirik kanata. Bizdiki belə saxlandı. Hələ gəlin, bunu artdım götürəcəksin. Yəni mənzərəni biz ancaq sizlə bir yerdə görəcəyik. Hal-hazır heç sən görmürük. Sən mənim əlimi niyə çəkirsən? Ya ağa, bizə görmək bir şey yoxdur. Tanımlar geridir, orada bu qapın açıq idi bu. Doğrudur. Hə, düşəndə elə eləyərik. Heç açıq. Açmağı indi bilmirəm, onu düşəndə eləyərik. Gözdə. Onsuz da çatırıq. Gözdə. Ala bu açılırmış. Radyodan qorxuram ha bunu. Başa sən bağla, qorxuram belə. Qorxuram sən can bağla. Nədən? Ay yaxşı. Zordu. Açma tasvi biz bir dəllə olduq. Qorxmasan sən, nə deyik? Ay gəl heç çatanda açdıq bunu. Nə istədin? Nə? Nəyi? Bu oxu əmri qaldı, bu borcu da. Bu düşür. Ola. Ola. Qolallar izi. Gəl, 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 bizim Ceyran gəldi. Allah, yallah, yallah. Ayaqlar qoyun. Aha, mənim ayağım bu tərəfə düşdü. Ola, ola, ola. Aha, bu nədir? Qorxur. Son sözlər midir? Həqiqət, biraz yüksəni qorxur. Bu nədir? Nə? Hə, mahnı var. O kimdir? Sən zaldı nədir? Mənə bax. Durmuşam belə. Baxmıram aşağı. Yox, ha, qorxma. Qorxsam bağlayacaq. Bax, bax, bax. Əl elə, əl elə. Aşağı bax. Hə, qorxma, ürəkli ol. O, sən gənclərə nümunəsən. Ürəkli olmasan deyilə, hindiri qorxu var biraz, yuvarı. Ay, sən zayıf bağlı. Bax, bax, bax aşağı. Gən, nə qeşəkdir, bax. Dağlara layiq hərəkət eləmişsin. Bu gör nə olar, nə atır. Bu soyuqdan ölərəm. Niyə düşəsən? Yox, düşüb soyuqdan ölərəm. Belə əzilib ölməkdən qorxmuram, amma soyuqdan ölərəm. Nəsə, keçdi da. Daha qorxmursan? Bax, sənə bax, görəm. Məndə həmişə 2 dəqiqə alıb da. 2 dəqiqə gələydi. Hər şey 2 dəqiqə. Nəsə. Səhət qorxmuş sabahdan başlayıb. Sabah indi bunu nə vaxt paylaşacaqlar? Hə?
18'i başlayır. Sınavlar qrupumuz, sürət qrupumuz. Sınavlar qrupu həm Azərbaycan dilindədir, həm riyaziyyatdandır. Bəli, bizim sürət qrupumuzun, Nizat müəllim, Nizat müəllim sürət qrupunun bizə heç bir dəxli yoxdur. Bəli, hər özü içindir. Gör, adım bildiyim şey var. Var. 9 manat elədi. Kartınız var. Sənə baxıram. Seçmə. Yaxşı. Bura qədər fikirlərin nədir? Təsir, elə də bir möhtəşəm təsir yoxdur. Arada bir yəni qazlanırıq. 13 manata belə şey olar. Ancaq sizin normal qiymət deyilsin. Arasında nədir? Ət var da arasında. Nə var? Ət var da arasında. Şey də McDonald's-da var da bunlar. Plus da McDonald's-da 13 manata elə bir yanında başqa şeylər də var. Mənim fikrimcə. Çox yiyən deyilim. Yəni hələ ki, qeyri-adi bir şey yoxdur, dəhşət acmışıq. Belə də yəni, pis deyil, yəni, amma bura məncə qar yağanda gəlsəz daha yaxşıdır. Bunun dadına baxa. Normal. Yaxşıdır. Ac adam üçün necə olacaq, yaxşıdır. Mətərdir, gedir. Yaxşı, deyim əlim. Niyə də? Can ver, yiyək. Həh, yetim acı be. Bir şey eləyəməli ancaq bizlə. Nədir bu çayın əşiniyyət qaldı. Yeməklə məşə. Amma dəhşət soyuq var ha, dəhşət. 6 dərəcə şax dedi, 7 dərəcə. Yəni dəhşət soyuq var. Çaylarımızı götürək. Kamera oynatır. Tövbə kamera. Sən dedim ki, termos götürək özümüzlə. 10 qəpiklik çayı içməsi yediyimiz vaxtlar. Gəl. Neyse çıxırıq buradan. Şüşəmizi dəhşət buz tutub. Baxın. Şüşəsini işlətmək olmur demək olar. Müəllim də donub. Biz işi bacarmışıq burada. Yetim kimi. Məncə Allah köməyimiz olsun. Gedək sağ salamat çataq. Bu videonu paylaşmışsın sen. Deməli sağ salamatı. Görürsünüz, deməli sağ salamatı.